20 ildən artıqdır ki, Tərtərin Qapanlı kəndi özünə qapanıb, bir başqa həyat tərzi yaşayır. Bu kəndin gecələri gündüzlərindən nəinki fərqlənmir, hətta gündüzlər yatan kənd gecələr oyanır. Çünki gün işığını fürsət bilən düşmən kəndi daima ateş altında saxlayır. Düşmən mövqeləri 300-400 metrliyində yerləşən Tərtərin Qapanlı kəndində ən böyük təhlükə əkin sahələrinin özündə göstərir. Gündüz saatlarına qarşı tərəfdən açıq müşahidə olunduğu üçün sakinlər əsasən gecələr təsərrüfat işləri ilə məşğul olurlar. Hazırda sahələrdə yonca biçini başlayıb. Sakinlərin sözlərinə görə sahədən məhsulu toplamaq üçün gecəni gözləyirlər. Gecədə indi hamı sahədə olacaq. Gündüz cəmat qoymurlar sahəyə çıxmağa. Atırlar, imkan vermirlər. Texnikada çətinlik var, heç kim qorxusundan girmir. Gecə saatlarını işləmək məcburiyyətində qalan sakinlər təhlükəsizlik üçün traktorun işıqlarını söndürmək məcburiyyətindədir. Dəfələrlə sahədə işləyən traktorlar düşmənin ateşinə məruz qalıb. Biçilən yoncanın bir hissəsi isə qaranlıq olduğundan sahədə qalır. Belə olduqda torpaq sahibləri əkdikləri məhsuldan gəlir əldə edə bilmədiklərini deyir. Bax, bizim zulmümüz budur. Gecəmiz, gündüzümüz yoxdur. Ermənin qorxusundan hər gecə işləyirik. Gecə işləyirik ki, güllə dəyməsin bizə. Ermənilər əkin torpaq sahələrlə yanaşı kənddəki evləri də ateşə tutur. Vüqar Əliyev, Gündüz Məmmədov, Space, Tərtər.